Gültəkin xanım, söz təşəkkürümü bildirirəm. Kosmetoloji proseslərdə bu klinikada keçirəm. Yəni, başqa heç ara müraciət eləmirəm, heç kimə etibar eləmirəm. Söz təşəkkürümü bildirirəm. Bu çanaq oynağı çıxığı hansı səbəblərdən baş verir? Risk qrupuna ən çox hansı uşaqlar daxildir? Doğuş zamanı bu çıxığı ola bilərmi? Hansı əlamətlərə əsasən uşaqda bu çanaq çıxığı olduğunu bilmək olar? Uşaq bələməyin bu çıxığına təsiri varmı? Ortoped travmatoloq İlkin Cəlilov doğru bildiyiniz yanlışlardan danışacaq. Müalicə olunan bir xəstəlikdir. Və heç bir şikayəti, heç bir əlilliyi səbəb olmadan tam sağalma ilə nəticələnir. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb Bimed mağazasında. Bimed mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. Bimed. Zamanla sınanmış mükəmməl keyfiyyət. Ürək ağrılarından əziyyət çəkən insanların nəzərinə Medical Plaza klinikasında 16-17-18 may tarixlərində ürəyin EKG müayinəsi cəmi 8, EKO müayinəsi cəmi 19, treadmill testi isə cəmi 29 AZN. Bu xidmətlərin hər üçündən istifadə edən xəstələrə 50 AZN-a kimi endirim təklif olunur. Müayinələr Türk Ankara Universiteti kardiologiya bölümündə təhsil almış həkim kardioloq Günay Novruzova tərəfindən aparılır. Kardioloq müayinəsi ödənişsizdir. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Verilişimizə Bimed Ortopedik Mallar mağazasının baş sponsorluğu ilə baxırsınız. Operator doktor İlkin Cəlilov, ortoped travmatoloq, təhsili. 2003-2009-cu illərdə Azərbaycan Tibb Universiteti Müalicə Profilaktika Fakültəsində təhsil alıb. İş təcrübəsi 2009-2010-cu illərdə Mərkəzi Klinik Xəstəxanada həkim ortoped travmatoloq vəzifəsində çalışıb. 2011-2012-ci illərdə Müdafiə Nazirliyi Hərbi Hospitalında həkim ortoped travmatoloq vəzifəsində çalışıb. 2013-2016-cı illərdə Baku Medical Plaza Xəstəxanasında həkim ortoped travmatoloq vəzifəsində çalışıb. Üzv olduğu cəmiyyətlər Dünya Ortopediya və Travmatologiya Cəmiyyəti, Azərbaycan Travmatologiya və Ortopediya Asosiasiyası. Elmi məqalə Radiological Analysis of Posterior Tibial Slope in Turkish Population. Hal-hazırda HP Güvən Klinikasında şöbə müdiri ortoped travmatoloq olaraq çalışmaqdadır. Bugünkü mövzumuz uşaqlarda buz çanaq oynağının displaziyası haqqındadır və qonağımız HB Güvən Klinikasında fəaliyyət göstərən operator doktor, ortoped travmatoloq İlkin doktor Cəlilovdur. Salam İlkin doktor, xoş gördük sizi. Salam, təşəkkürlər. İlkin doktor, bugünkü mövzumuz əslində çox maraqlı bir mövzudur və inanıram ki, çox maraqlı bir məqamlara toxunacaqsınız. Bu çanaq oynağının displaziyası. İlk olaraq elə belə başlayaq mövzumuza ki, bu xəstəlik çox geniş yayılıb və zona olaraq hansı zonada daha çox yayılıb bu xəstəlik? Belə əgər ölkəmiz olaraq sizi maraqlandırırsa, yəni bizə müraciət edən xəstələr arasında daha çox üstünlük təşkil edir cənub bölgəsinin insanlar arasında, yəni Astara, Lirik, Masallı zonasında daha çox o xəstəliyə rast gəlinir. Bu da böyük ehtimal həm indi sonraki söhbətlərimizdə qeyd edəcəyik. Həm genetik faktorun böyük önəmi var, həm həyat tərzinin, hər şəraitinin bunda məncə rolu böyükdür. Bəs İlkin doktor, bu çanaq oynağının displaziyası dedikdə nə başa düşülür? Nəyə görə bu xəstənin adı displaziyadır? Belə deyək də, bu çanaq oynağının təşkilində bildiyimiz kimi bu sümüyü və çanaqda yerləşən bir kasa, boşluq var. O boşluqla o buz sümüyünün başının bir yerdə təşkil etdiyi bir oynaqdır, buz çanaq oynağı. Buz çanaq oynağının anadan gəlmə yarım çıxığı və ya buna displaziya da deyilir və ya da tam çıxığı görülməkdədir. Yəni bu nəyi izah edir ki, oynaq başı oynaq çıxırında olmur. Və yəni ondan
yarım çıxıqda yarım hissəsi, tam olduqda isə tam bud başı, tam çuxurdan bayırda yerləşir. Aha. Və bu da anadan gəlmə olduğuna görə məhz buna, bu cür uşaqlardan anadan gəlmək olaraq deyilir. Bəs ilkin doktor, tutaq ki, bu səbəbləri sırasında, ya bax, risk qruplarını sizdən soruşmaq istəyirəm ki, hansı insanlar uşaqlarda bunun bu çanaq oynağının displaziyasının olma ehtimalı yüksəkdir. Bir risk qruplarını soruşum sizdən. Bu qrupun, bu xəstəliyin daha doğrusu konkret səbəbi yoxdur. Yəni, və yaxud da belə deyək, hələlik tam müəyyən edilməyib. Elmin əldə etdiyi sadəcə hansı hallarda bu xəstəliyin rast gəlmə ehtimalı daha yüksəkdir. Onu araşdırıb müəyyən eləmişik. Yəni səbəblərdir. Bəli. Aha. Məsələn, ailədə varsa da, buna biz genetik amil deyirik. Məsələn, hər hansı bir valideynin birində bu diaqnoz qoyulmuşdursa, doğulacaq uşaqlarda artıq 12% daha çoxdur görülmə riski. Və yaxud da ki, bacı qardaşda varsa da, bunun yeni doğulan uşaqda 6% görmə riski daha yüksək olur. Aha, demək ki, genetik faktor burada çox, da çox önəmlidir. Çox önəmlidir, bəli. Çox düzgün qeyd elədiniz. İkincisi, qız uşaqlarında daha çox görülür. Daha sonra deməli, ananın çanaq ölçülərinin kiçik olması və ya bunun tam əksi dölün ölçülərinin normadan daha çox olması. Aha. Yəni, orada dölün belə deyək də, yerləşmə sahəsini daraldan hər hansı bir səbəbdən bu problemin əmələ gəlmə ehtimalı yüksək olur. Sonra doğulacaq uşağın sarğı əlişində olması. Yəni, ayaqlarının yuxarı boyuna doğru əyilmiş vəziyyətdə olmağı bu cümü başının çıxma ehtimalını artırır. Daha da artırır. Daha sonra anadan gəlmə digər problemlər, məsələn, əyri boyunluğu, əyri pəncəliyi olan uşaqlarda da bu displaziya olma ehtimalı yüksəkdir. Ona görə bu cür halları varsa uşaqların, mütləq bu çanaq hissəsi də müayinə olunmalıdır. İlkin doktor, təbii ki, uşaqlar yeni uşaq dünyaya gəldikdən sonra təbii ki, patronajlar icra olunur, ailələrə gəlinir və uşaqlar tutakı qeydiyyatı alınır və s. Və təbii ki, bu zaman pediatrın müayinəsi icra olunur. Amma indi bu da aslında pediatrın səriştəsindən, təcrübəsindən ki, bu artıq həmin dövrdə bunu diagnostika eləyə biləcəkmi və s. Amma bununla yanaşı təbii ki, burada müəyyən bir pay valideynin üzərinə düşür. Yəni, ana uşaqda hansı əlamətləri görərsə, bu zaman tutaq ki, ortoped travmatoloqa və yaxud da ki, cərrahə müraciət olunmalıdır. Nə olacaq uşaqda? Demək, bu bizim əsas əksərlərdən biri, deməli, sizinlə bərabər tək həkimləri deyil, valideynləri də əlamətləndirmək. Bəli, bu haqda, bu xəstəliyi haqqında əlamətlər necə olur, necə aşkar edir, məlumat verməkdən ibarətdir. İlk növbədə az əvvəl sadaladığım risk qrupunu aid olan hər hansı bir hal varsa, bu halda uşaq həmən doğulduqdan biz bir gün, iki gün sonra həkim ortoped tərəfindən müayənə olunmağa tövsiyə görülür. Yox, əgər risk qrupuna aid deyilsə, standart olaraq uşaqlar 1 və ya 2 aylığında ultrasəs müayənəsindən keçməlidir. Bu çanaq oynağı ultrasəs müayənəsi bəli, olunmalıdır. Və əgər şübhəli bir hal varsa da ortoped travmatoloq ixtisaslı həkimdən bir məsləhət alınmalıdır. Və burada ana dediniz hansı hallarla qarşılaşarsa ana şübhələnməlidir. Bəli. Məsələn, əgər hər iki bu çanağın birində bir problem varsa, ana çox asanlıqla ayaqlar arasında uzunluq fərqinin olduğunu hiss edəcək. Bu hər iki tərəfdə çıxıq olduğunda artıq bunu ana hiss eləməkdə biraz çətin olur. Bəli. Çünki hər ikisində də problem olur. Sonra qasıqlar arasındakı yüküşlər çox rahatlıqla analar tərəfindən hiss edilir. Ön tərəfdən büküş fərqi olur. Büküşlərdə fərq var. Həmişə o büküşlərdə fərq olmağı o demək deyil ki, problem var. Bəli. Büküşlər fərqli olub, lakin bir problem olmayan hallar da var. Amma büküşlərdə bir fərq varsa da, yəni ana mütləq uşağını bir həkimə örsətməlidir. İkincisi, ayağı, məsələn, pampersini geyindirən zaman ana problem olan tərəfin ayağını bayıra doğru
açmaqda bir məhdudiyyət olur. Bayra doğru. Bayra doğru, bəli. Problem olmayan tərəf çox rahatlıqla açılır. Aha. Ancaq problem olan tərəf ondan nisbətən daha az açılır. Aha. Bir hərəkət məhdudluğu olur. Aha. Bundan ana yəni şübhələnib həkimə müraciət edə bilər. Hı-hı. Bəzən valideynlər mənə verdiyi suallardan biri, bu çıxıqdır, bu uşaqda ağrı və s. verə bilərmi? Xeyr, uşaq heç bir ağrı hiss eləmir. Ağrı olmur uşaqda. Heç bir ağrı olmur uşaqda və hərəkətində bir məhdudiyyətlik olmur. Hı-hı. Hətta rastlaşdığım maraqlı hallardan biri də olur ki, məsələn, uşağın anası, ənəsi ilə bir yerdə gəlib, ki, doktor uşağımın ayağını doğuş vaxtı çıxardıblar. Hı-hı. Belə bir səhv əlumat da var. Hə, buradan bir daha xatırlatmaq istəyirəm ki, bu anadan gəlmə, yəni doğulmamışdan əvvəl artıq bu problem var idi. Doktor, bunu çox yaxşı vurğuladınız. Əslində, mən bu sözdən bu ifadəyə çox rastlaşıram ki, doğuş vaxtı uşağın ayağını çıxardıblar. Yəni, bu demək ki, bu yanlışdır, belə bir şey yoxdur. Xeyr, bildiyimiz anadan gəlmə butsanaq oynağın çıxığı və ya displaziyasının, yəni yarım çıxığı doğuş vaxtı olma ehtimalı yoxdur. Yəni bu uşaqda artıq onun mayası qoyulandan sonra artıq yəni özü formalaşmış bir problemdir. İnkişafda yəni meydana çıxan bir haldır və artıq uşaq doğularkən bu problemlə doğulur. Məsələn, dediyim ki, doğuş vaxtı ayağını dartıb çıxarda bilərlər. Bu biz danışdığımız patoloji deyil, xeyr. O travma zəminində belə gələn. Bəs onu ayırmaq olur mu, doktor? Təbii ki, o travma nəticəsində çıxarılan çıxıqlarda uşaqda dəhşət ağrı olur. Dəhşət ağrı olur, hərəkət ayağını hərəkət elətdirə bilmir. Hı-hı. Uşaq ya bu həmin, ya onun o bildiyimiz kimi uşaq həmin yeni doğuluşdan sonra ona uşaq həkimi, pediatr anatoloq tərəfindən ümumi baxış keçirilir və o çox asanlıqla müəyyən edilir. Çünki uşağın həmin bölgəsinə əl vurmaq mümkün olur. Ağrıdan uşaq çox narahat olur. Aha. Amma bu biz dediyimiz ki, anadan gəlmə çıxıq və ya displaziya deyirik. Bu anadan uşaq artıq doğulduğu zaman bu problemlə doğulur. Bu zamanda heç bir ağrı hissiyatı olmur. Və uşağın heç bir şikayəti olmur. Aydındır. Hətta bəzən bizə artıq uşaqlar, yəni 6 ay, 1 yaşında deyil, daha gec yaşda gəlir. Yeriməyə başlayandan sonra gəlir uşaqlar bizə və müraciət səbəbi, belə deyək, uşaqların yeriyərkən, belə deyək, axsayaraq, ördək ayrı yerişi olur. Ona qədər ana heç bir şey hiss eləmir uşaqdır. Aydındır. O cür yerimənin də səbəbi, dediyim ki, aşağı tərəf arasında uzunluq fərqi olur. Çıxıq olan tərəf daha qısa olur ətraf. Ona görə yerişi o şəkildə pozur və valideyn o zaman hiss edir. Ondan sonra həkimə müraciət edir. Bu qədər, yəni simptomsuz, əlamətsiz keçir bu xəstəlik. Uşağın heç bir şikayəti olmur yeriməyə başlayana qədər. İlkin doktor, bəs tutaq ki, ultrasəs müayinəsində yarım çıxıqdır və şübhəli vəziyyətdir ki, burada displaziya var. Bəzən də tam diaqnoz qoymaq olmur da. Yəni, qızıl standartı 100% diaqnoz qoymaq üçün ki, həqiqətən də burada displaziya var. O hansı üsuldur? Hansı diaqnostik üsuldur? Belə deyək, uşaqların birincisi, çox dəqiqliklə müəyyən etmək lazımdır ki, bu risk qrupuna daxil deyil. Aydındır. Risk qrupuna daxil olan uşaqlar zaten standart 1, 3, 6-cı aylarında həkim müayinəsi və ultrasəs müayinəsindən keçir. 6 ayından sonra isə rentgen müayinəsindən keçir. Yox, risk qrupuna daxil deyilsə... 6 aya qədər rentgen müayinəsi icra eləmək olmaz mı? Xeyr, 6 ayına qədər rentgen müayinəsinin bir informativliyi yoxdur. Aha. 6 aydan sonra isə ultrasəs müayinəsinin bir informativliyi yoxdur. Hı-hı, yəni, 6 aya qədər ultrasəs müayinəsi bizə kifayət qədər məlumat verir. Hı-hı. Məsələn, belə bir şey ola bilər. Xəstə, uşaq yeni doğulmuş 2 aylıqdır, ultrasəs müayinəsi olundu. Orada bildiyimiz kimi ultrasəs müayinəsində alfa və ya beta bucaqları ölçülür. Ona görə displaziyanın dərəcəsi və yaxud da varmı, yoxmu müəyyən edilir. Bəli. Şübhəli bir diaqnoz qoyuldu. Burada önəmlidir həkimin, ortoped travmatoloqun uşağın müayinəsi. Uşağı müayinə edərkən obyektiv və subyektiv müayinələrin nəticəsinə əsasən həkim bir narahatlıq hiss etmirsə, uşağa müalicə üçün heç bir şey təyin etmir. Hı-hı. Və bir ay sonra təkrar UZI
təyin edir və o uziyə görə qərar verilir. Yox, əgər uzi şübhəlidir və həkim müayinə zamanı da obyektiv və subyektiv nəsə anormal bir şey hiss edərsə, 6 ayına qədər bu xəstəliyin müalicəsi pavlik bandajı deyilən bir bandajdan ibarətdir. Çox rahat bir şeydir. Asanlıqla analar uşaqlarını onu geyindirib çıxarda bilirlər. 6 ayına qədər o şəkildə müalicə olunur və deyək ki, pavlik bandajını xəstəyə təyin etdi. Bir ay sonra təkrar ultrasəs müayinəsi oldu və ultrasəs müayinəsi tam normal cavab verdi və müayinə də, həkimin müayinəsi də normal oldusa, artıq pavlik bandajı müalicəsini dayandırırıq. Bəs ilkin doktorda ki, gecikmiş mərhələdə müraciət olunubsa, məsələn, 8 ayında, bir yaşına müraciət olunubsa, bu halda müalicə taktikası nələr ibarət olur? 6 ayından sonra artıq xəstəliyin diaqnozunun qoyulmasında ultrasəs müayinəsi öz yerini rentgen müayinəsinə belə deyək verir. Çünki o 6 ayından sonra bud sümüyünün baş hissələri sümükləşməyə başlayır. Bəli. Ona görə məhz ultrasəs deyil, rentgen müayinəsindən istifadə edilir. 6 ayına qədər müalicəsi az öncə qeyd etdim, sadə bir pavlik bandajından ibarətdir. 6 ayından sonra isə 1 yaşına qədər artıq pavlik bandajının bir əhəmiyyəti qalmır, çünki bir fayda vermir. 1 yaşına qədər nə müalicə üsulu seçilir? Əməliyyatxana şəraitində uşaq deməli, tam atızdırılır, əzəllər tam relaks olur. Oynaq çıxıqları rentgen aparatı altında, əməliyyatxana şəraitində yerinə reduksiya olunaraq gips sarğısına, pelvi pedal gips sarğısı deyilik ki, göbəyin üstündən düz ayaq ucuna qədər gips sarğısına qoyulur. Və bu gips sarğısında xəstə 2-3 ay arası müddət belə deyirik. Gipsdə qalır, ondan sonra çıxarılır bir abduksiyon ortez deyirik. Biz ondan istifadə edilir. Bu 1 yaşına qədər. 1 yaşından sonra artıq açıq əməliyyatlara start verilir. Çünki artıq qapalı yerinə oturdurmaq istəsək belə artıq o yerinə oturmur. Çünki bir il və ya bir ildən çox müddət keçdikdə o boşluq yumşaq toxuma ilə dolur. Onu bayır hissədən bud sümüyünün başının yerinə qoyulmağı mümkün olmur. Ona görə artıq 1 yaşdan 1 yaş yarımına qədər açıq əməliyyat olunur, açılır. O sirke kəsası dediyimiz o boşluğun içərisində olan yumşaq toxuma pulvinar təmizlənilir. Bud sümüyünün başı yerinə qoyulur və kapsul dikilərək gips sarğısına qoyulur. Bəs reabilitasiya dövrü ki, doktorda ki, bu əməliyyat, açıq əməliyyat seçilərsə, reabilitasiya dövrü necə keçir, yəni nə qədər müddət aparır? Və sonradan çox üzr istəyirəm, bu insanlar adi insanlar kimi yeriyir, yoxsa o defektisi olur? Belə deyək, fikrimi tamamlayayım, sonra sizin suala mən cavab verəcəm. Demək, yaş yarımına qədər yumşaq toxuma əməliyyatı olunur. Yaş yarım və 2 yaşdan yuxarı xəstələrdə artıq sümük əməliyyatlarına başlanılır. Yumşaq toxuma əməliyyatları ilə bərabər sümük əməliyyatlarına başlayır. Yumşaq toxuma, üstəgəl çanaq sümüyündə sındırma, yəni dam, örtük gətirmə əməliyyatlarına. Bunu daha qəliz əməliyyatdır. 3 yaşından yuxarı artıq çanaq sümüyün sındırma ilə bərabər bu sümüyündə də sındırma əməliyyatı olunur. İndi buradan da siz özünüz də aydınız gördünüz ki, yaş nə qədər çox olursa, yəni edilən əməliyyatın mürəkkəbliyi və həcmi o qədər artır və eyni zamanda çox təəssüf hiss ilə bildirirəm ki, yaş nə qədər çox olursa, nə qədər gec müraciət olunursa bizə, edilən əməliyyatın faydalılığı, xəstənin gördüyü faydalıq bir o qədər azalır. Elə verdiniz, sualın cavabını verdiniz, doktor. Verdiniz. Yəni, daha az nə qədər uşaq kiçik, yəni 6 ayla olan problemlə, 3 yaşında olan problemin həlli və əldə edilən nəticələr bir-birindən çox fərqlidir. Demək ki, vaxtında müraciət olunmalıdır ki, artıq o insanlar da adi, yəni insanlar kimi yeriyə bilir. Yəni ki, bu yerişində də özünü göstərəcək, əgər gec əməliyyat olunubsa. İnanın, bizə 22, 19, 15 yaşında müraciət edən xəstələr var. Və artıq ona biz bu dediyimiz, hadaladığımız əməliyyatdan heç birini icra edə bilmirik. Onların sadəcə
müəyyən 25 yaşı və yaxud o 30 yaşına qədər yaşaya bildikləri qədər ağrı, yəni icazə verdiyi qədər yaşayır. Ondan sonra bu suyunu oynaqlarla əvəz edilir. İlgin doktor, bir də düzdür, bu sualın iki istiqaməti var, indi verəcəyim sualın. Son illərdə ümumiyyətlə uşaqları bələmənin əleyhinə marifləndirici proqramlar var. Yəni, uşaqları bələmək icazə yoxdur. Baxmayaraq ki, əvvəllər, yəni demək olar ki, bütün uşaqlar bələnirdi, hətta bizim dövrümüzdə bizi bələyiblər və çox sıx bələyiblər ki, ayaqlarımız qəşəng və düz olsun. Amma buna baxmayaraq, son illərdə isə artıq bələmənin əleyhinə belə deyək, yenə deyək ki, proqramlar var. Amma buna baxmayaraq, displaziya mövzusunda yəni, azalma müşahidə olunur. Bax, buna istəyərəm münasibətinizi bildirəsiniz. Düzdür, baxmayaraq ki, insanlar maarifləndirir, amma yenə də statistik rəqəmlər aşağı düşmür. Niyə? Elə deyək, birinci növbədə o uşaqların bələmə məsələsinə öz fikrimi bildirim. Hal-hazırda, demək, o ortopediya sayəsində bütün dünyada uşaqların bələnməsinə tam əleyhinə bir fikir vardır. Bəli, tam öyle doğrudur. Çünki əgər bu çanaq oynağında çıxma meyilliyi varsa da və yaxud yuxarıda saydığım risk qruplarına daxildirsə, bələmə zamanı, yəni hansı vəziyyət alır bu çanaq oynağı, ayaqları məcburi bir-birinə yaxınlaşır və o but sümüyünün başının artıq çıxmağa tərəf meyilləndirir. Və əgər bunda bu problem çıxma meyili varsa və ya risk qrupuna aiddirsə, o problemi daha da artırır. Ona görə artıq uşaqların bələnməsi, dediyim kimi, tam standart olaraq əleyhinə bir fikir vardır. İkincisi, yəni daha əvvəllər də bu dediniz, bu problemlər var. Bu qədər maariflənməyə baxmayaraq, hələ də bu xəstəliyin sayı azalmır deyiz. Bəli, doğrudur. Burada bir neçə faktor var. Birinci faktor ondan ibarətdir ki, düzdür, bu xəstəliyin ana ilə birbaşa əlaqəsi yoxdur. Yəni, saydım, bu risk faktoru var, qız uşağı olmağı, sarğa gəliş olmağı və s. Ana ilə heç bir əlaqəsi yoxdur. Amma ümumiyyən ana nə qədər sağlam olarsa, ana orqanizmin nə qədər sağlam olarsa, o qədər də uşağın sağlam olma ehtimalı daha çoxdur. Məsələn, 50 il, 100 il bundan qabaq hamilə xanımlar yəni doğuş anına qədər həyətdə, tarlada işləyirdi, əkin əçirdi. Hətta vedrinə su gətirirdilər. Vedrə su gətirirdi, at belində gedirdi. Bəli, aktiv fəaliyyətlə məşğul olurdu. Daha aktiv, yəni əzələ və gücü, yaşam tərzi var idi. İndiki dövrdə isə tam əksinə, hamilə qadının yəni istirahət etsin, bir iş görməsin. İncəlsin. Yəni, yesin, yatsın, belə deyək. Yesin, yatsın, tez də çəki alsın. Bu da müəyyən qədər o dediyim kimi, o uşağın inkişafını, öz təsirini örsədir. Ona görə ana nə qədər sağlam olarsa, yəni uşaqların da o qədər sağlam olma ehtimalı daha yüksəkdir. Bir ilkin doktor, bəzən bayaq dediniz ki, 6 aya qədər pablik bandajından istifadə olunur. Bəzən də belə bir tövsiyələr verilir valideynlərə ki, çox sayda pampers geyindirin uşaqlara ki, bu çanağa oynağa aralı qalsın. Bu doğrudur mu, yoxsa yanlışdır? Əslində, əgər problem varsa da, 2-3 pampers geyindirmək bu məsələn həlli deyil. Bu ailəyə maddi yüklənmədən başqa bir şeyi açıqlamır. Pablik bandajı ayaq butçanaq oynağını müəyyən bir bucaq verir. O bucaq xaricində və o bucaq da stabil saxlayır. O bucaq daxilində hərəkətini təmin edir. Amma pampers isə o bucağı verə bilmir butçanaq oynağına və hərəkəti məhdudlaşdıra bilmir. Ona görə onun belə praktik bir əhəmiyyəti yoxdur. İlkin doktor, və sonda istəyərdim tamaşaçılarımıza öz tövsiyələrinizi verəsiniz. Mən bu mövzuda demək həm öz həmkar yoldaşlarımıza, yəni xüsusən də pediatrlara, atalara, analara məsləhətim nədir? Çox rahatlıqla izah etdiyimiz kimi, göründüyü kimi müalicə olunan bir xəstəlikdir. Və heç bir şikayəti, heç bir əlilliyi səbəb olmadan tam sağalma ilə nəticələnir və xəstənin heç bir şikayəti qalmır. Yox, əksinə, müalicə olunmasa nə olur? Tam əksinə. Dediyim kimi, əlilliyə qədər gətirib çıxaracaq bir problemə səbəb olur. Xəstənin 25-30 yaşında artıq endoprotez suyunu oynaq əməliyyatını keçirməyə səbəb olan bir
vəziyyətə, hala gətirib çıxardır. Yəni, kiçik bir problem, böyük bir problemə gətirib çıxarır. Böyük bir problem çıxır, bəli. Və yaxud da ki, bir yaşı ilə üç yaş arasındakı əməliyyat və müalicə gördüyünüz kimi bir-birindən tam fərqli olur. Bəli, tam olaraq doğrudur. Ona görə bu problem, uşaq yeni doğulub, bir aylığı var. Bu aşkarlanıbsa, valideynlər narahat olmasınlar. Yəni, gözləmə taktikasını seçməsinlər. Xeyr. Narahat olsunlar əslində, həkimə gəlsinlər ki... Ki, həkimə gəlib, yəni, müayinə və müalicə olsunlar. Bəli, doğrudur. Rahat olmasınlar ki, yəni, öz-özünə keçəcək. Gəlsinlər həkimin yanına. Yəni, öz-özünə keçəcək xəstəliklərdən deyil bu problem. Bəli, mütləq həkim müdaxiləsi olmalıdır. Bəli, bəli. Çox təşəkkür edirəm ilkin doktor, ətraflı məlumatınıza görə. Hörmətli tamaşaçılar, bugün uşaqlarda ortopediyanın qlobal problemlərindən biri olan bu çanaq oynağının displaziyası haqqında danışdıq və qonağımız HB Güvən Klinikasının ortoped travmatoloqu İlkin Doktor Cəlilov idi. Hər həftənin 3-6 günləri saat 2-də bizə baxmağı unutmayın. Öncə səhətimiz. İşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərinə. Sağlamlıq İşitmə Mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ işitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq işitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən komplekslər yaradan iri ölçülü işitmə cihazlarından qurtulun. Sağlamlıq İşitmə Mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır. Ürək ağrılarından əziyyət çəkən insanların nəzərinə Medical Plaza klinikasında 16-17-18 may tarixlərində ürəyin EKG müayinəsi cəmi 8, EKO müayinəsi cəmi 19, treadmill testi isə cəmi 29 AZN. Bu xidmətlərin hər üçündən istifadə edən xəstələrə 50 AZN-a kimi endirim təklif olunur. Müayinələr Türk Ankara Universiteti kardiologiya bölümündə təhsil almış həkim kardioloq Günay Novruzova tərəfindən aparılır. Kardioloq müayinəsi ödənişsizdir.